Deyirlər orada yalnız iki şey pulsuzdur. Asılqan və ayaq yolu. Qalan bütün nə varsa, analizlər, müayinə, müalicə, əməliyyat, hər şeyə görə pulun oldu-olmadı, ödəməlisən. Həyatdan ümidlə asılıb qalan xərçəng xəstələrinin başqa çıxış yolu yoxdur. Buradakı korrupsiya haqda nə televizorda danışırlar, nə də daha qəzetlər yazır. Ona görə də ara-sıra eşidilən etiraz səsləri elə divarlara dəyib çilik-çilik olur. Cəmil Əliyevin baş direktor kimi idarə etdiyi Milli Onkologiya Mərkəzi haqda danışıram. Bugünkü söhbətimiz onun geniş şəxsi biznesi haqdadır. Mr. Twister akademik Cəlal Əliyevin zavodları, gəmiləri, otelləri, bahalı maşınları və daha nələr var. Amma onlar haqda bir-bir. İsmayıllı rayonundan başlayaq. Burada onun şərab zavodu, 100 hektarlarla üzümlükləri, turizm obyekti, restoranı var. Bu obyektlər bir neçə şirkət, İsmayıllı Şərab MMC, Monolit Group Management MMC, Hacı Hətəmli kəndindəki Monolit Fermer Təsərrüfatı MMC və İsmayıllı Şərab 2 açıq səhmdar cəmiyyəti vasitəsilə idarə olunur. Rayonun Hacı Hətəmli, Talıstan, Molla İsaqlı və Gədəyli kəndlərində 360 hektar üzüm plantasiyası var. Burada 15 ildən çoxdur ki, şərab süzürlər. Bir neçə ildir şərab Şabiyant markası altında buraxılır. Üzüm bağlarının coğrafi mövqeyi, iqlimi və torpaq şəraiti üzümdə və hazır məhsulda maksimum bioloji fəal maddələrin toplanmasına şərait yaradır. Bu maddələr şərablara yüksək antioksidant fəallıq verən ateroskleroz, ürək damar və diqqət onkoloji xəstəliklərin qarşısının alınmasında vacib rol oynayır. Onkoloq akademikin şərab sortları bazarda belə təqdim olunur. Şərab zavodu 1982-ci ildə tikilib, 2004-cü ildə özəlləşdirilib və 2 il ərzində yenidən qurulub. Üzümlüklərə yalnız üzvi gübrələr verilir. Becərmədə herbisid və pestisidlərdən istifadə olunmur. Axı bunlar xərçəng riski yaradır. Buna görə də akademik hər şeyi incəliyinə qədər nəzərə alıb. Hər il payızda burada məhsul və təzə şərab festivalları keçirilir. Şərabdan içib, deyib külüb, şənlənirlər. Zavod ərazisində qəsr sayağı qurulan Şato Monolit qonaq evi sayəsində bura həm də turizm obyekti kimi tanınır. Otel 13 nömrədən və 4 kateç evindən ibarətdir. Buraya nə qədər sərmayə qoyulub, məlum deyil. Amma təkcə Monolit Fermer Təsərrüfatı MMC-nin nizamnamə kapitalı 9 milyon manatdır. Açıq havada hovuz, trenajor zalı, sauna, şərab degustasiyası zalı, şərab saxlanılması üçün zirzəmi buranı turistlər üçün cəlb edici edir. Amma aydın məsələdir ki, bura gələnlərin sayı hər gün Bakıda onkologiya xəstəxanasının qarşısına toplaşanlardan çox deyil. Mən çox arzulayardım ki, bütün idarə edici rəhbərlər tərif olmasın bizim rəhbər kimi, akademik Cəmil Əliyev kimi olsun. Yəni bu insan ömür boyu axtarışdadır. Axtarış da nədən ibarətdir? Əlbəttə ki. İsmayıllı Şərab MMC Bakı şəhəri Zərifə Əliyevə küçəsi ev 23 mənzil 3-də qeydiyyatdan keçib. Cəmil Əliyev
xaricdəki şirkətlərinə aid notarial sənədlərdə yaşayış yeri kimi buranı göstərir. Cəmil Əliyevin nəzarət etdiyi şirkətlərdən biri də Monolit D LTD firması idi. Keçən əsrdə yaradılmış bu firma neft məhsullarının xaricə satışından tutmuş gəmiçilik, otelçilik, dezinfeksiya və broiler təsərrüfatına qədər geniş biznes fəaliyyəti ilə məşğul olub. Rəsmi məlumata görə şirkət Şəkidə 6800 kvadrat metr sahəsi olan mehmanxana tikib. Yəqin ki, Şəki zarafat deyil. Ona görə də gedib yoxlamamışam. Heç otelin adını da tapa bilmədim. Amma firmanın əsas fəaliyyət sahələrindən biri Xəzər dənizində neft daşımalarıdır. Onun mülkiyyətində və istifadəsində 6 gəmi var. Baba Dağ tankeri, Monolit tankeri, Monolit Petroleum tankeri, Marhal tankeri, Şaqan tankeri və Marshall adalarında yaradılan İstar LTD offshore şirkətinə məxsus Maru tankeri. Gəmilərin ən təzəsi Şaqan tankeridir. 2016-cı ildə Türkiyədə tikilib. Azərbaycan bayrağı altında yox, St. Kitts and Nevis bayrağı altında Qara dəniz və Aralıq dənizində üzür. Gəmilərin qiyməti milyonlarla dollardır. Azərbaycanın səhiyyəsində də çox böyük inkişaf göz qabağındadır və səhiyyənin də içərisində deyərdim ki, ən böyük inkişaf onkologiya sahəsindədir. Belə ki, Milli Onkologiya Mərkəzində bugün insanlar üçün yaradılmış şərait. Milyonlar həm də broiler istehsalına qoyulur. Monolit D LTD firması 2010-cu ildə Siyazən Broiler Açıq Səhmdar Cəmiyyətini investisiya müsabiqəsində özəlləşdirib. Bunun üçün dövlətə 2,4 milyon manat ödəyib. 40 min ədəd dövlət özəlləşdirmə çekini təqdim edib. Quş əti istehsalını artırmaq üçün 16 milyon 230 min manat sərmayə qoymağı öhdəsinə götürüb. 1-2 il bundan qabaq isə zavoda yenə də əlavə sərmayə qoyulub. Nəticədə illik istehsal gücü 30 min tondan 60 min tona çatıb. Zavod faktiki olaraq Azərbaycanda toyuq əti bazarında inhisarçıya çevrilib. Rəsmi sənədlərə görə Monolit D LTD firmasının təsisçisi Nizami Məmmədoğlu Mahmudovdur. 69 yaşlı Nizami Mahmudov hüquq mühafizə orqanlarında çalışıb. Baş prokurorluqda maddi texniki təminat şöbəsinin rəis müavini işləyib. Yenə də rəsmi vergi sənədlərinə görə Nizami Mahmudov Badamdardakı Monolit Plaza mehmanxanasının sahibidir. İndi bu 4 ulduzlu 30 nömrəlik otel Dubai International Hotel adlanır. Otelin Facebook səhifəsində bayaq haqqında danışdığım İsmaildakı Şato Monolit istirahət kompleksi haqqında da məlumat verilir. Yəqin bunlar təsadüf deyil. Razısınız mənlə? Nizami Mahmudov müəyyən çevrələrdə Cəmil Əliyevin etibarlı adamı kimi tanınıb. 2011-ci ildə onun təsisçiliyi ilə Ümid Onkoloji Xəstələrə, Uşaq və Böyüklərə Yardım Fondu yaradılıb. Şirkətin ünvanı kimi İsmaili Şərab MMC-nin Bakıdakı ünvanından Zərifə Əliyevə küçəsi Ev 23 mənzil 3-dən istifadə olunub. Fondun fəaliyyəti haqqında hər hansı məlumatım yoxdur. Kimə yardım, necə yardım edib, özləri bilirlər. Qayıdıram Monolit D LTD firmasına. 2017-ci ildə firma 2 hissəyə bölünüb. Monolit D MMC və Monolit Eco MMC. Sonra Monolit D MMC-nin adı dəyişdirilib və indi Investment AS MMC adlanır. Hazırda Siyazən Broiler ASC-nin səhmdarı bu şirkətdir. Monolit Eco MMC-nin direktoru həm də Badamdardakı otelin idarə edicisi Monolit D Plaza MMC-nin direktorudur. Monolit D LTD firması daha sonra isə Monolit Eco MMC müxtəlif dövlət təşkilatlarından əsasən isə Ədliyyə Nazirliyindən 2010-2020-ci illərdə dezinfeksiya işləri üçün 2 milyon 746 min manatlıq 15 sifariş alıb. Məlumdur ki, Cəmil Əliyev Ədliyyə Naziri
Fikrət Məmmədovla qohumdur və bu tenderlərdə qələbələr təsadüfi deyil. Avropadan mütəxəssislər gəlib bizdə öyrənə bilərlər ki, nə tər və necə bu müalicəni keçirtmək lazımdır. Əziz dostlar, Monolit D LTD firmasının hüquqi ünvanı bir müddət Zərgəpalan küçəsi F5-92 nömrəli mənzil olub. Burada həm də tibb dünyası MMC qeydiyyatdadır. Bu şirkət 2003-cü ildən World Med tibb mərkəzi adı ilə stomatoloji klinika kimi fəaliyyət göstərir. World Med, bizim klinika müasir stomatologiyanın bütün ixtisaslaşmış sahələri üzrə ən peşəkar xidmətlə həftənin bütün günləri 24 saat olmaqla sizin qulluğunuzdadır. Klinikamızda siz öz dişlərinizi dünyanın ən qabaqcıl təlim və seminarlarında iştirak etmiş, beynəlxalq səviyyədə tanınmış lisenziyalara malik stomatoloqlara həvalə edir. Bəs keçmiş Monolit D LTD firmasını Cəmil Əliyevə dolayısıyla bağlayan başqa dəlillər də var? Gəlin baxaq. Bir çox mənbələrdə şirkətin ünvanı Bakı şəhəri Əhməd Cavad küçəsi F22 göstərilir. Bu binada Cəmil Əliyevin özü və ailə üzvləri qeydiyyatdadır. Təsadüfdür? Məncə yox. Cəmil Əliyevin biznesinin bir hissəsi də Türkiyədədir. Türkiyədə FFM, Turizm Medical Ticaret Limited adlı bir şirkət var. Bu şirkətdə Cəmil Əliyevin şəriki Ədliyyə Nazirinin hüquqşünas oğlu Fariz Məmmədovdur. Vəziyyət şükürlər olsun ki, çox yaxşıdan da yaxşı və yaxşılığa doğru da həm özümüz, həm də Azərbaycanın onkologiyası inkişafdadır. Əziz dostlar, bir sual verim sizə. Baxın, Milli Onkologiya Mərkəzinin direktoru Cəmil Əliyev milyonları şərab zavodlarına, gəmilərə, otellərə, toyuqlara xərcləyir. Bəs sizcə Cəmil Əliyev daha nəyə pul xərcləməyi sevir? Bəli, əlbəttə ki, bahalı maşınlara. Cəmil Əliyev başqa oliqarx məmurlardan niyə geri qalmalıdır ki? Həkimə məxsus olan 10-00-002 dövlət nömrəsi bir çox bahalı maşınların üstündə olub. 2015-ci ildə bu nömrə Porsche Cayenne markalı maşında olub. 2016-cı ildə Mercedes markalı maşında. 2017-ci ildə Gallwagen markalı maşında. 2018-ci ildə isə Rolls-Royce markalı maşında, 2020-ci ildə Maserati markalı maşında. Necədir? Təsəvvür edin, ölkənin baş onkoloqu hər il özünə yeni maşın alıb. Hələ 10-00-002 dövlət nömrəsinin qiymətini sizə demirəm. Mən çox arzulayardım ki, bütün idarə edici rəhbərlər tərif olmasın bizim rəhbər kimi, akademik Cəmil Əliyev kimi olsun. Yəni, bu insan ömür boyu axtarışdadır. Dostlar, şirkətlərdən, milyonlardan, maşınlardan başımızı ayırıb qayıdaq yenə onkoloji klinikaya. 2006-cı ildə Azərbaycanda onkoloji yardım haqqında qanun qəbul olunub. Maddə 4.3-də deyilir. Azərbaycan Respublikasının vətəndaşı olan onkoloji xəstələrə tibbi yardım dövlət tibb müəssisələrində dövlət büdcəsi vəsaiti hesabına həyata keçirilir. Bundan başqa qanunun 12.1-ci maddəsində yenə də deyilir ki, onkoloji xəstələrin dövlət tibb müəssisələrində müayinəsi və müalicəsi üzrə tədbirlər dövlət büdcəsi vəsaiti hesabına maliyyələşdirilir. Gördüyünüz kimi, onkoloji xəstələrin dərisini soymaqla pullu müalicə haqda qanunda bir söz belə deyilmir. Yeri gəlmişkən, Milli Onkologiya Mərkəzinin saytında bu qanuna istinad olsa da, qanunun özünü xəstələrdən gizlədirlər. Qanunu oxuyanda maraqlı bir məqam diqqətimi çəkdi. 4.4-cü maddədə yazılır ki, Azərbaycan Respublikasının ərazisində daimi yaşayan əcnəbilərin vətəndaşlığı olmayan şəxslərin onkoloji müəssisələrdə müayinə və müalicəsi ödənişli əsaslarla həyata keçirilir. Bəlkə onkologiya mərkəzində azərbaycanlıları artıq Azərbaycan vətəndaşı saymırlar. Klinikaya gedənlər, siz də bir zəhmət öz şəxsiyyət vəsiqənizə diqqətlə baxın. Baxın görün, vətəndaşlıqla bağlı orada nə yazılıb.
son 5 ildə Milli Onkologiya Mərkəzinin saxlanılmasına dövlət büdcəsindən 205 milyon 593 min manat pul ayrılıb. Bu ildə xərçəng xəstələrinə 45 milyon 673 min manat ayrılıb. Amma korrupsiya xərçəngi bu pulları qəpiyinə qədər yediyinə görə xəstələr Allahın ümidinə qalıblar. Özünüzü qoruyun, sağ olun.